Şuşa Azərbaycan mədəniyyətinin paytaxtı oldu. Təbiri caizsə, Azərbaycan mədəniyyəti özü Şuşanı paytaxt seçdi. Bəs Azərbaycan musiqisinin paytaxtı kimdir? Kimdir o şəxsiyyət? Mən deyərdim elə Üzeyir Hacıbəyovdur. Bugün Üzeyir Hacıbəyovu müqəddəs bayrağımızın üç bucağından müzakirəyə çəkəcəyik. Türkçülük bucağında Profesor Nəsiman Yaqublu, müasirlik və tarix bucağında görkəmli bəstəkar xalq artisti Frəngiz Əlizadə. Frəngiz xanım, mənim dediklərimlə razısınız yoxsa yox? Təbii ki, razıyam. Ona görə ki, Üzeyir Hacıbəyli o qədər dahi və çox tərəfli bir şəxsiyyət idi ki, onun simasında biz Azərbaycançılığın çox belə əlamətlərini görürük və o bütün həyatı boyu özünü Azərbaycan musiqisinin, elminin, təhsilinin, mədəniyyətinin inkişafına demək olar ki, həsr etmişdi. Və təbii ki, ən çox o özünü bəstəkar kimi dərk edirdi. Ona görə ki, onun musiqisi doğrudan da artıq neçə illərdir, bizim zövqümüzü oxşayır, bütün dünyada məşhurdur. Amma bununla yanaşı, o təbii ki, bizim Azərbaycan mədəniyyətinin, musiqisinin dünyaya inteqrasiya olmasını özünə bir məqsəd olaraq qoymuşdu. Təkcə özünə yox, bütün Azərbaycan cəmiyyətinə. O zaman sualı konkretləşdirək. Üzeyir Hacıbəyovu Azərbaycan musiqi tarixindən çıxsa, yerdə nə qalır? Çox çətindir bunu yəni, təsəvvür etmək, mümkün deyil. Ona görə ki, Azərbaycan musiqisi deyəndə biz təbii ki, muğamı nəzərdə tuturuq, aşıq musiqisini nəzərdə tuturuq, bizim möhtəşəm xalq mahnılarımızı ki, bütün dünyaya bəllidir. Amma Üzeyir Hacıbəylisiz bizim bəstəkarlıq məktəbinin yəni nə təşəkkülü, nə inkişafı, nə onun çiçəklənməsi mümkün olmazdı. Baxın, bütün dünyada nə qədər İslam ölkələri var, nə böyük müsülman ölkələri var, onların milyardları var və onlar həmişə çox belə görkəmli şəxsiyyətlər yetişir. Amma bəstəkarlıq məktəbini ortaya gətirə bilməyiblər. Üzeyir Hacıbəylinin dahiliyi idi ki, o bizim bəstəkarlıq məktəbinin təməlini qoydu və bu yeganə şərqin bəstəkarlıq məktəbidir. Mən həmişə təkrar edirəm, Üzeyir Hacıbəyli, Qara Qarayev, Fikrət Əmir. Bu üçlük bütün İslam dünyasının ulduzlarıdır. Başqa İslam dünyası belə üçlük, yəni möhtəşəm üçlük mən deyərdim, dünyaya gətirə bilməyib və biz bunu hər gün hiss edirik. Bütün dünyada o səhnələrdə biz onların musiqisini dinləyəndə və o auditoriyanın reaksiyasını görəndə yenə də deyilir. Şükür ki, bizim belə bəstəkarlıq məktəbimiz var. Çox dəqiq bir yerə fokusladınız məni. Mən də Türkiyədə çox lovğalanmışam Üzeyir bəylə. Onlar musiqidən danışanda, mən demişəm, sizdə heç orkestr olmayanda bizdə Üzeyir bəy olubdur. Nəsiman müəllim, mən şirin adam deyiləm, müzakirələrin də şirinliyini sevmirəm. Biraz tündləşdirsək boyaları. Üzeyir Hacıbəyova real qiymət versək. Ceyhun Hacıbəyli Üzeyir bəyin qardaşı. Yaşayırdı Fransada, AKC suqut olunandan sonra getdi mühacirətə. Antisovetçi idi. Amma Üzeyir bəy sesseri xalq artisti, Lenin ordeni, Stalin mükafatı və s. və s. Suala ehtiyacı var? Yəni, bilirsiniz, bu maraqlı bir sualdır. İki qardaş, biri bir başqa ideologiyada yaşayan bir insan, dəyərlərdə yaşayan bir insan, o biri qardaş başqa bir ideoloji sistemdə yaşayan bir insan. Yəni, Üzeyir Hacıbəyli yaşayırdı Sovet rejimində, Ceyhun Hacıbəyli yaşayırdı Qərb rejimində. Və ideologiya baxımından bir-birlərinə bunlar düşmən mövqədə idilər. AKC-dən sonra oldu bu? Bəli, AKC-dən sonra. AKC-yə qədər ikisi də bəstəkar bəli, idi, təbii idi, ikisi də pedagog idi. Təbii idi.
Təbiidir. Mən Cumhuriyyətdən sonraki dövrü deyirəm. Mühacirət illərini ki, Üzeyir bəyin ömrünün 28 ili Sovet rejimində keçdi. Bu 28 ildə o iki qardaş bir-birlərini görüşə bilmədilər və dediyim kimi bu baxımdan bir-birlərinə qarşı əks mövqədə dayanmışdılar. Baxmayaraq ki, bir-birlərini hədsiz dərəcədə sevirdilər, onların məktublaşmaları var. 1927-ci ilə qədər onlar bir-birinə məktublaşıblar və çox sevirdilər bir-birlərini doğma qardaşlar kimi. Amma biz ideoloji baxımdan danışırıq. Bəli. Mən isə Üzeyir bəy haqqında bir neçə vacib məqamları açıqlamaq istəyirəm ki, ümumiyyətlə Üzeyir bəy Azərbaycan cəmiyyətinə uzun illər boyu düzgün təqdim edilməyib. Yəni, Üzeyir bəy Azərbaycan cəmiyyətinə ancaq musiqiçi, bəstəkar bu formada təqdim edilib ki, bu Üzeyir bəy şəxsiyyətinin açılmasında və öyrənilməsində ciddi problemlər yaradıb. Yəni, Üzeyir bəy şəxsiyyətini öyrənmək üçün, Üzeyir bəyin nəhəng bir şəxsiyyət kimi, çünki o təkcə bizim musiqi tariximizdə xidmətləri olan insan deyil ki, o bizim mətbuat tariximizdə böyük xidmətləri olan insandır. O bizim Azərbaycan dövlətçiliyi tarixində, xüsusən Cumhuriyyət dövründə onun böyük yazıları, əsərləri, fəaliyyəti var. Eyni zamanda Üzeyir bəy bir ictimai fikrimizin inkişafında böyük xidmətləri olan şəxsiyyətdir. Odur ki, mən belə bölgə aparıram, öz kitablarımda da yazmışam. Üzeyir bəyi cəmiyyətə təqdim etmək üçün üç mühüm məqama diqqət yetirmək lazımdır. Birincisi, diqqət yetirməli ki, Üzeyir bəy üç müxtəlif siyasi quruluşda yaşamış şəxsiyyətdir. Yəni, bu dövrləri biz açmasaq, Üzeyir bəy şəxsiyyətini aça bilməyəcəyik. Birinci dövr, Üzeyir bəy Çar Rusiyasında yaşamış bir insandır. Üzeyir bəy burada təhsil alıb, Qori müəllimlər seminariyasında oxuyub, sonradan gedib ali musiqi təhsili alıb. Üzeyir bəy bu dövrdə ilk yazılarını, məqalələrini çap etdirib, ilk məqaləsi Kaspi qəzetində çap edilib 1904-cü ilin sentyabr ayında. Və Üzeyir bəy bu dövrdəki fəaliyyətində çox böyük işlər görüb. Yəni, Üzeyir bəyin fəaliyyətini ki, bu üç qrupa bölürük, bu birinci dövrdə Üzeyir bəy çoxlu sayda operalar, operettalar yazıb. Mən hesablamışam, 500-ə qədər məqalə yazıb. 14 ilə 500 məqalə yazıb Üzeyir bəy. 1904-cü ildə 1918-ci ilə qədər. Yəni, onun fəaliyyətinin birinci dövrünü deyirəm. Bəli, 500-ə qədər məqalə yazıb, ona yaxın musiqi əsəri yazıb, nəhəng fəaliyyət göstərib. Həqiqət qəzetinin redaktoru olub, İrşad qəzetində çalışıb. İndi keçirəm ikinci dövrə. Üzeyir bəy Azərbaycan Xalq Cumhuriyyətinin vətəndaşı idi. Çar Rusiyasında yaşamışdı. İndi keçir Üzeyir bəy Azərbaycan Cumhuriyyətinin, müstəqil Azərbaycan dövlətinin vətəndaşı olur. Və Cumhuriyyətin qurulmasında birbaşa iştirak eləyən şəxsiyyətlər. Və 23 ay mövcud olmuş Azərbaycan Cumhuriyyətinin xüsusən 17, 18, 19 aylıq fəaliyyətində Üzeyir bəyi görürük. 19 aylıq fəaliyyətində, çünki Üzeyir bəy sonra gəldi Bakıya. Və bu 19 aylıq fəaliyyətdə Üzeyir bəy 100-ə yaxın məqalə yazıb Azərbaycan qəzetində. Özdə necə məqalələr? Hamısı dövlətçiliyimizi təbliğ edən, Azərbaycan Cumhuriyyətinə sevgi dolu yazılar, məqalələr, özdə bizim Azərbaycan jurnalistikası tarixində parlament müxbiri formasını, jurnalistikasını bizim mətbuatımıza gətirən Üzeyir Hacıbəyovdur. İlk dəfə o, Üzeyir bəy, parlamentdən yazılar yazıb. O vaxta qədər bizim mətbuat tariximizdə parlament jurnalistikası deyilən bir anlayış yox idi. Onu Üzeyir bəy gətirdi bizim Azərbaycan mətbuatına. Ona görə görürsünüz, mən musiqidən ayırdıqca Üzeyir bəyin görün nə qədər maraqlı fəaliyyətləri çıxır ortalığa. Özüm bunları ayırıram. Çünki Üzeyir bəy musiqiçi kimi çox deyilib, amma bunlar az deyilib. Bəli. İndi keçirəm Cumhuriyyət dövründə Üzeyir bəyin yazdıqları. Bu vətən də bizimdir, bu dövlət də bizimdir, bu insanlar da bizimdir. Üzeyir bəyin şuarı buydu. Bu vətən də bizimdir, bu dövlət də bizimdir, bu insanlar da bizimdir. Deyirdi, indi gəlin bütün gücümüzü qoyaq, bu vətəni sevək, bu vətəni yaşadıq. İndi keçirəm üçüncü dövrə. Üzeyir bəy Azərbaycan Sovet Sosialist Respublikasının vətəndaşıdır. Cumhuriyyət işğal edilir. 1920-ci ilin aprel ayında Azərbaycan Cumhuriyyəti işğal edilir və artıq Sovet rejimi qurulur. Üzeyir bəy Azərbaycan Sovet Sosialist Respublikasının vətəndaşıdır. İndi diqqət edin statistikaya. 28 il o Sovet vətəndaşı kimi yaşayır. 28 ilə cəmisi 90 məqalə yazıb. Görün nə qədər az məhsuldar. Çar Rusiyası dövründə 500-ə qədər məqalə, Azərbaycan Cumhuriyyəti dövründə 100 məqalə, 19 aya. 28 ilə 90 məqalə. Özdə bu 90 məqalənin hamısı ancaq musiqiyə həsr edilib. Üzeyir bəy ictimai xarakterli yazıları qutardı bundan da. Yəni, ikincisi, fikir verin. Barışdı yəni. 17 il sustu Üzeyir bəy.
1937 ilin aprelində Çoroğlu operasını qoydular tamaşaya. Bəs 17 ilə niyə opera yazmadı? Operetta yazmadı, əsər yazmadı. Çünki Sovet rejimi Üzeyir bəyi sevmirdi. Mən faktlarla danışıram. Açın 20-ci illəri mətbuatına. Sadəcə mətbuatını. Üzeyir Hacıbəyov faktı ilə razılaşdı. Bəli, Üzeyir Hacıbəyov o qədər... Razılaşmaya bilmirdi. İndi sözü ona gətirirəm. Bu üç rejimin hamısında Üzeyir bəy məşhur insan olub. Və bu qurumlar, bu dövrlərdə həmişə Üzeyir bəyini hesablaşıblar. Bir məşhur şəxs kimi. İndi Sovet rejiminə qayıdıram. 20-ci illərdə Sovet rejimində Üzeyir bəyə böyük hücumlar oldu. İndi onun əsərlərini Komünist qəzetində, o dövrün Sovet mətbuatında görün necə xarakterizə edirdilər. Yazırdılar ki, onun bütün operalarında, əsərlərində mistik bir ruh hakimdir. Onun bütün əsərlərində fatalist dünya görüşü hakimdir. Yəni, nədir fatalizm? Yəni, əvvəlcədən taleyi müəyyən edilmiş sujetlər. Yəni, Allah var. Alın yazısı. Bəli. Belə deyək də. Allah var düşünəcəsində. Bəli. Fatalizm. Üzeyir bəyə bu sonra yazırdılar. Məsələn, Arşın Malalın haqqında nə yazırdılar? Bu operanın əleyhinə. Yazırdılar ki, bu opera alçaq mülkədarların, tacirlərin həyatından bəhs edir. Sosializm, realizm ilə heç bir əlaqəsi yoxdur bu əsər. Üzeyir bəy, bax, bu cür əsərlərini təhqir edirdilər. Məsələn, Mustafa Quliyev tədbirdə çıxış edirdi, deyirdi ki, bu Quban meydanı xarakterli əsərlərdir. O dövrdə Quban meydanı alçaldıcı bir ifadə kimi işlədirdilər. İndi bunların başında kim dayanırdı? Levon Mirzayan, erməni millətindən olan, Azərbaycan Komünist Partiyasına rəhbərlik edən Levon Mirzayan. Həmin vaxt ikinci hansı kampaniyanı aparırdı ermənilər? Oxum atar, oxum atar. Tarı çıxsınlar bizim musiqi mədəniyyətindən. Və bu tərəfdən də Üzeyir bəyə. Bəs nə etdilər? Üzeyir bəyə zərbə vurmaq üçün o dövrdə Qliyer adında bir bəstəkar vardı. Onu gətirdilər, saxta bir şahsanam operası yazdırdılar. İstədilər ki, bu operanı qoyarlar Azərbaycan səhnəsinə, Üzeyir bəyin musiqilərini yığışdıralar. Sonra baxıb gördülər ki, Şahsənəm uğur qazana bilmədi. Çünki Azərbaycan xalqı Üzeyir bəyin musiqisini sevir. Əzəl müftədası proqramımızın Frəngiz xanım bu oldu. Azərbaycan milli musiqisinin yaranmasında Üzeyir bəyin rolu. Oxum atar, belə deyək də, o gəvəzəliyinə bizim şairlərimiz də biraz səs qatmışdılar həmin vaxtda. Oxum atar, oxum atar, səni sevmir, Seyid Rüstamov gözəl musiqi yazdı. Və s. Müşfiq deyirdi, oxutar. Bəli, yəni, oxutar. Bu tar məsələsi. Musiqidən söz düşmüşkən, Üzeyir bəy həm də iki himnimiz var da bizim. AXC himni və indi Müstəqil Azərbaycan himni. Hər ikisinin müəllifi bəli. Üzeyir bəy oldu. Bu hansı ehtiyacdan idi? Yəni, alternativsizlik yoxsa Üzeyir bəyin öz şəxsi iradəsi idi bu? Üzeyir Hacıbəylinin istedadı daxili o qədər yüksək idi. Onun yanında heç kim ola bilməzdi, hər halda Azərbaycanda. Hətta Üzbekistandan musiqiçilər ona müraciət etmişdilər ki, bizim də himnimizi siz yazın. Üzeyir Hacıbəylinin məktubu var, harada ki, o cavab verir ki, hər ölkənin himnini oranın vətəndaşı yazmalıdır. Üzeyir Hacıbəy ilə müqayisə etməli bir şəxsiyyət musiqi bəstəkar kimi yox idi. Yəni, mümkün deyildi. Ona görə ki, Üzeyir Hacıbəyli indi burada deyilir ki, düzgün təqdim olunmur. Üzeyir Hacıbəyli dahi bəstəkar olmaqla birlikdə dahi diplomat idi. Yəni, onun xarakterində belə xüsusiyyət var idi ki, o həmişə vacib olan işləri önə çəkirdi və vacib olmayan və biraz deməli necə deyirlər həll olmasını gözləyə bilən işləri ikinci plana keçirirdi. Və baxın, siz deyirsiniz ki, Ceyhun bəy Parisdə yaşaya-yaşaya onlar gözəl münasibətlərini davam etdirirdilər. Bizə bəllidir ki, Üzeyir Hacıbəyli ona maddi köməkli də edirdi. Onun vəziyyəti çox pis idi Ceyhun bəyin Parisdə. Deməli, yollar tapılırdı. Hətta Niyazinin vasitəsilə, Niyazi bir neçə dəfə Parisdə qastrol səfərlərində olanda ondan istifadə edib, hətta maddi köməkli göstərirdi. Üzeyir Hacıbəyli bütün o nəhəng Sovet İttifaqında birinci deputat idi. Başqa deputat yox idi.
Yani Şostakoviç, Prokofiev ondan sonra olublar. Yani təsəvvür edə bilir misiniz ki, o nəhəng Sovet İttifaqı da üzərində. Nə üçün? Ona görə ki, Sovet İttifaqında opera sənətinə çox böyük hücumlar var idi. Və bilirsiniz, o Ždanovşinə, onun Pravda qəzetində Sumbur Mesta Muziki və Ždanovun o məşhur deməli postanovleniya var idi. Yəni belə müraciəti bəstəkarlara, musiqiçilərə. Orada bütün operalar tənqid olunmuşdu və birdən 37-ci il Sovet İttifaqının ən yəni faciəvi illərdir. Yəni sənət insanları üçün. Və bu belə vəziyyətdə Koroğlu operası birdən Moskvada göstərilir dekadada bizim sənətimizin və Stalin deyir, bizə belə opera lazımdır. Yəni hətta o lojada oturanda yanındakı insan qaç snimayu şlyapu. Yəni o qədər ona təsir etmişdi bu. Və deyir, bizə belə operalar lazımdır. Yəni burada bilirsiniz, artıq Üzeyir Hacıbəylinin belə obrazı onun yaratdığı bəlkə musiqiçi kimi siz deyirsiniz ki, yəni obrazı onun amma musiqiçi kimi, bəstəkar kimi o qədər yüksəkdə idi ki. Təsəvvür edin, 22 yaşlı təkcə deməli Qori seminariyasında skripkada bir neçə il oxuyandan sonra və bilirsiniz orada qadroda gedir və orada matematika dərsliklərini rus dilindən Azərbaycan dilinə köçürür. Yəni hər şeylə, harda ehtiyac var orada köməkliyi göstərir və sonra gəlir Bakıya və o vəziyyətdə Azərbaycanda nələr baş verirdi elə o ermənilərin necə deyirlər fitnələrinin qarşısında 22 yaşında gənc insan oturur və hansı ideya onun deməli ağlına gəlir? Muğam operası. Mən hətta deyirəm ki, o muğam operasını yazmasaydılar, o ideya o qədər möhtəşəmdir ki, başqa insan da bunu yazsa yenə də deyərlər bunu Üzeyir Hacıbəyli ilk dəfə düşünüb. Yazmayıb, düşünüb hətta. Və Leyli Məcnun. Burada bilirsiniz, onun düşmanları həmişə çox olur. Musiqiçilər arasında da. Təkcə ermənilər, ya siyasətçilər yox. Burada qısqanclıq və bəlkə də haradasa dərk etmirdilər onun açdığı yollar. Nə qədər perspektivdir. Üzeyir Hacıbəylinin çox gözəl məqaləsi var. Leyli Məcnundan Koroğluya gedən yol. Və orada o Azərbaycan musiqisinin o addım-addım çox belə çətinliklərlə Əsli və Kərəm, bilirsiniz, 1912-ci ildə yazılan opera. Baxın, burada muqam, orada artıq aşıq sənəti gəlir. Və addım-addım o inteqrasiya olunur bütün dünya musiqisində. Və Koroğlu artıq klassik operadır. Üzeyir Hacıbəyovun musiqisinin qüdrəti elə bizim himnimizdə, bu mənim üçün düsturdur. Məsələn, sual verirəm ki, siz Azərbaycanın himnini musiqisiz deyə bilərsiniz, yoxsa yox? Bilirsiniz, Üzeyir Hacıbəylinin himni çox qeyri-adi formada yazılır. Burada siz fikir versəniz, orada nəğarət yoxdur. Orada təkrar yoxdur. Hər şey inkişafla gedir. Nəğarət yoxdur. Heç bir şey təkrar olmur. Siz bilirsiniz də, həmişə mahnılarda nəğarət olur və təkrar olur. Üzeyir Hacıbəyli də bu. Və o çox müasir, sizin sualınız müasir. Doğrudan da bugün 21-ci əsrdə bütün müasir musiqi bu formaya gəlib. Təkrar olmamalıdır, təkcə inkişaf yolu olmalıdır. Və onun himnində biz artıq bunu görürük. Bu qəribədir. İstənilən adama siz də sual verə bilərsiniz ki, himni musiqisiz ifadə deyil. O himn, qiraət elə. O himn. İstənilən adam başlayacaq. Azərbaycan, deyirəm musiqisiz. Azərbaycan, o, Azərbaycan, ey qəhrəman övladın, şanlı vətəni. Vətəni. Bu cür davam eləyə bilmir. Musiqi ilə deyir. Yəni, o, həmin o şiiri musiqi ilə yaddaşlara. Bu çox gözəl bir xaldır. Bu himni ilk dəfə 1989-cu ilin noyabr ayının 19-unda Azərbaycanda səsləndirilib. Yəni, mən ona görə deyirəm ki, Üzeyir bəy şəxsiyyəti o qədər tam araşdırılmayıb. Biz Üzeyir bəyin ancaq görünən tərəflərindən danışırıq. Və
Bəs Üzeyir bəyin görünməyən tərəfləri 1989-cu ilin noyabrın 17-sində Azadlıq meydanında lentə yazılmış formada Vaqif Səmədoğlu onu Şəhriyar Mədəniyyət Mərkəzində yazdırıb musiqiyə, qardaşı Yusuf Səmədoğlu da orada elan elədi. Bəli. İlk dəfə orada səsləndirildi. O vaxta qədər bu himn haqqında informasiya yox idi. Himnin mətni isə 1966-cı ildə Türkiyədə çap edilən Türk marşları kitabından götürdük. O vaxta qədər də himn haqqında məlumat yox idi. Üzeyir bəyin, mən ona görə deyirəm ki, Cumhuriyyət dövrü fəaliyyətinin üstündən Sovet rejimi xətt çəkirdi. Sovet rejimi sevmirdi Cumhuriyyət dövrünün Üzeyir bəyini. İndi fikir verin, uvertura. Mən bir neçə dəfə yazmışam ki, bu uvertura Azərbaycan Cumhuriyyətinin ruhudur. İndi mən təqdim edirəm, mətni təqdim edirəm, uverturanın mətni. 1918-ci ilin dekabr ayının 7-sində Azərbaycan parlamentinin açılışı oldu. Üzeyir bəyin bir yazısı var, təəssürat yazısı. İndi sözləri deyirəm, imkan varsa uverturaya qulağı salsa mən bu sözlərimi dinləyək. Görün, nə qədər uyğun gəlir. İndi qulaq asın, təəssüratda nə yazır? Üzeyir bəy, parlamentin açılışında iştirak edir. İndi yazır. Parlamentimiz açıldı. Baxıb gördük ki, Fətəli xan doğru deyirdi. Yatsaydık, yuxumuza da girməzdi. Parlament binasının içərisində diqqəti cəlb edən şey, yerə döşənmiş bahalı xalılar döyüldü. Çünki Tağıyevin binası idi parlament. Bütün bahalı xalçaları Tağıyev düzmüşdü ora. İndi Üzeyir bəy nə yazır? Parlament binasının içərisində diqqəti cəlb edən şey yerə döşənmiş xalılar döyüldü. Bəlkə bu xalılardan daha da dəyərli olan üç rəngli milli bayraqlarımız idi. Məmməd Əmir Rəsulzadə kürsüyə çıxıb türkləşmək, müasirləşmək, islamlaşmaq rənglərinin mənayı əhəmiyyətini dedikdə bir daha yüksələn bayraq, bir daha enməz söylədikdə birdən bütün məclisdəkilər ayağa qalxıb əl çala-çala üç rəngli bayraqlarımızı salamladılar. Gördüyüm bu təəssüratdan başımın tükləri biz-biz oldu. Üzeyir bəy yazır. İndi uverturanı qoyub, gör nə qədər. Siz danışa-danışa mənim də... İndi fikir verilə, yəni ki, uverturadır da, uvertura necə olur ki? Yəni demək istəyirəm ki, indi Üzeyir bəyin böyüklüyünü göstərirəm ki, Üzeyir bəy bu cümhuriyyətin ruhunu yaşadırdı. Koroğlu'da, uverturada, indi Məmməd Əmir Rəsulzadə nə yazırdı? 1948-ci ildə Üzeyir Hacıbəyev dünyasını dəyişəndə onun haqqında ən təsirli nekroloq məqaləni Məmməd Əmir Rəsulzadə yazdı. Düzdür, məqaləni 1952-ci ildə yazdı, çap etdirdi. Çünki o dövrdə vəziyyət 2-ci Dünya müharibəsindən sonra gərginliklər var idi, mətbuat yox idi. Yazır ki, dəmir pərdə rejimi arxasında, Sovetə işarə edir ha, dəmir pərdə rejimi arxasında Üzeyir Hacıbəyliyə süni marşlar yazdırsalar da, Məmməd Əmin deyirdi, onlar hamısı deyir, süni marşlardır. Süni marşlar yazdırsalar da, tabutu başında Azərbaycan mənəviyyatı ilə ilgisi olmayan komissarlar sıraya dursalar da, Hacıbəyli Üzeyri Azərbaycan mədəniyyətindən, Azərbaycan kültüründən və Azərbaycan türk tarixindən əsla ayıra bilməzlər. İndi bura fikir verin. Üzeyir Hacıbəyli Azərbaycan milli varlığının məsnətləri arasında, qaynaqları arasında əbədi yaşayacaq bir dəyərdir. Demirik, xalq artistidir, dəyərdir. Çünki bir şəxsiyyətin, bir millətin tarixində yaşaması üçün ayrılmaz bir dəyər, özdə milli varlığının ayrılmaz bir dəyəridir. Məncə, bundan yüksək söz ola bilməz bir şəxsiyyətə yanaşmaq üçün. Yox, əlbəttə. Deməli, Üzeyir bəy Azərbaycan mədəniyyətindən qırmızı xətt kimi keçmir. Bəli, bəli. Həmin o qırmızı xəttin özüdür. Yəni, biz Azərbaycan mədəniyyətini Üzeyir bəyə qədər və Üzeyir bəydən sonraki mərhələ ilə milli varlığının ayıra bilərik. Milli varlığının. Amma burada bizi tamaşaçılar daha çaşqınlıq yaratmasın ki, biz onun bəstəkar kimi azaldırıq dəyərini və yaxud da ki, ictimai xadim kimi və yaxud da ki, yazıcı kimi. Əsla belə deyil. Söhbət bir anlayışa, Üzeyir Hacıbəyov anlayışına bütövlükdə qiymət verməkdən gedir ki, o Azərbaycan üçün bir dəyərdir. Həmin mədəniyyətdən keçən qırmızı xətt deyil, xəttin özüdür. Frəngiz xanım, filmlərdə də var Üzeyir bəy. Elə bizim yazıcı Anarın Üzeyir ömrü filmi. Mənim çox xoşuma gəlir. O 40 il bundan qabaq çəkilmiş, çox gözəl bir filmdir. İlk dəfə biz Üzeyir Hacıbəylinin obrazını, bəli, yəni bir artist tərəfindən təcəssümünü görürük. Çox maraqlıdır. Maraqlı filmdir. İndi bəs Azərbaycan musiqi ənənəsi Üzeyir Hacıbəyovdan nə dərəcədə qopub?
Yoxsa qopmuyor, davam eləyir. Şəxsən siz özünüz Üzeyir bəyi, Üzeyir bəyin davamçısı hesab eləyirsinizmi özünüzü? Və ən əsas özümə sual... belə kompliment eləyə bilmərəm. Siz... Bu çox böyük bir sözdür. Mən... Siz həm də Üzeyir bəylə qohumsunuz da. Üzeyir, Üzeyir bəyin şəcərəsindən, şəcərəsindənsiniz. Dünya arenasında çox olmuşsunuz. Məxsusən Almaniyada. Dünya musiqi aləmindən baxanda, üfüqlərdə nə görünür Azərbaycanda? Ümumiyyətlə, Azərbaycan görünür. Üzeyir bəy orada var mı musiqidə? Çox böyük sualdır, mümkün deyil. Yəni, çox suallar qoydunuz, bunların hamısına sual ve cavab vermək mümkün deyil. Amma mən bir şey demək istəyirəm ki, yəni müdaxilə etmək istəyirəm ki, biz onu düz təqdim etmirik. Mən bununla razı deyiləm, ona görə ki, çox böyük deməli, layihə işlənilib Heydər Əliyev Fond tərəfindən və Bəstəkarlar İttifaqı onu həyata keçirib. Bu layihədə deməli, Üzeyir Ensiklopediyası, Üzeyir Dünyası adı, bu Üzeyir Ensiklopediyası. Bütün əsərlərinin külliyyatı. Bir sözü mən qururla deyə bilərəm ki, onun əsərlərinin təbliğatında doğrudan da mən çox böyük işlər görmüşəm. Nəyə? Ona görə ki, 2007-ci ildə biz onun notlarını araşdıranda gördük ki, o notlar belə vəziyyətdədir ki, biz onları xaricə çıxarda bilmirik. Yəni, saralmış əl yazmalar və orkestr partiyaları, yəni hərə özü evə aparır, belə yəni o maraqları. Bu Nəsima müəllim də onu deyir də. 2007-ci ildə Bəstəkarlar İttifaqı 2007-ci ildən başlayaraq, mən hələ belə Bəstəkarlar İttifaqının sədri deyiləm. Çox böyük işlər bizə tapşırılıb və Üzeyir Hacıbəyli bu işlərin başında durur. Bu əsərlərin hamısını biz varaq-varaq yığıb, onların hamısının külliyyətini nəşr etdi. Təbii ki, bizim belə pulumuz yoxdur. Deməli, Heydər Əliyev Fondu bunu maliyyələşdirdi və biz bu işləri həyata keçirdik. Burada Üzeyir Hacıbəyli ensiklopediyası var. Burada bütün partituralar çıxarıldı. Və burada artıq bilirsiniz dünyada poçtla heç bir şey getmir. Misal üçün biz istəyirik ki Parisdə Üzeyir Hacıbəylinin Koroğlu operası qoyulsun. Necə bu ola bilər? Notları biz aparıb onun əlinə verəcək. Bir düyməyə basır, partiturası çıxır. Bir düyməyə basır, bütün orkestr var. Biz bu notları bu vəziyyətə gətirdik. Yəni təsəvvür edə bilir misiniz? Əsli və Kərəm operası 1912-ci ildə yazılıb, 2007-ci ildə onun partiturası, əl yazma partiturası da yox idi. Təsəvvür edə bilir misiniz? Yəni, Cənəli Əkbərov, Kazım Əlivirzibəyev, hamısı gəldilər Bəstəkarlar İttifaqına. Mən onların hamısını yığdım və bir-bir o partiyaları notlara tökdük və sonra o partituranı ortaya gətirdik. Yəni, bu çox böyük məsələ idi. Bu işlər hamısı görülüb, Üzeyir Hacıbəyli ensiklopediyasında, o mən zənn edirəm ki, ən gözəl şəkildə təqdim olunub, çox maraqlı orada faktlar var. Zənn edirəm ki, siz bu ensiklopediyasını oxumusunuz, görmüsünüz. Mən özür istəyirəm, o ensiklopediyanın bir bölümü də mən yazmışam. Ona görə oxumusunuz demək istəyirsiniz. Çünki onu mən yazmışam bir bölümünü. Onu Azərbaycan nəşriyyatı çap edib, Nazım müəllim çap edirdi. Bəli, onun Məhəmməd Əmin Rəsulzadə, Üzeyir Hacıbəyev haqqında bölümünü mənə tapşırdı, mən yazmışam. İndi sözü nəyə gətirirəm? Xanım, təbii ki, Üzeyir Hacıbəyevun... Üzeyir Hacıbəyevun prosesdə oxucu kimi iştirak edir. Yəni, kim bunları ortaya gətirir? Yəni, düzgün... Musiqi xidmətlərindən danışır, düz deyir. O, onun sahəsidir. Mən musiqiçi deyiləm ki, xanımın o dediklərinə hansısa mənada irad bildirin, böyük xidmətlər göstərirsiniz. Amma mən Üzeyir bəyin başqa xidmətindən danışıram. Ki, o sahələri açmayana qədər Üzeyir bəy ortalığa çıxmır. Var, məsələn, hər şey var. Yox, hər şey yoxdur. Kitablar da yazılır. Deyirəm, xanım, fakt deyirəm mən. Üzeyir Hacıbəyovun məqalələr toplusu ilk dəfə 1995-ci ildə bizə çıxıb. Hardan var ki? Üzeyir Hacıbəyovun Ceyhun Hacıbəyli ilə məktublaşmaları 2 il əvvəl çıxıb. Hardan var ki? Üzeyir Hacıbəyovun Kaspi qəzetində mətbuat senzurasında qadağan edilmiş məqalələrini Profesor Şirin Məhməd Hüseynov 4 il əvvəl çap edib. Hardan var ki? Üzeyir Hacıbəyovun mühacirətdə Üzeyir Hacıbəyov haqqında yazılan məqalələr heç çap edilməyib. Hardan var ki?
Yani demek istedim ki... Hala da Üzeyir Bey'in represiya illerindeki fəaliyyəti yoktu. Bu bir hala represiya illerinde Üzeyir Hacıbəyovun əleyhinə yazılan məqalələr. Mən istedim onları çap eləyək. Hardan var ki, bu Üzeyir Bey yoktur ortalıqda. Variyə zəifdir, azdır. Az tədqiq edilir, az öyrənilir, az təqdim edilir. Üzeyir yani məştibat deyil də o. Əlbəttə, Üzeyir Bey... Üzeyir Bey məştibat deyil. Üzeyir Bey'i təkcə musiqiçi kimi təqdim etmək düzgün deyil. Bayağı axı dedim Məmməd Əmir Rəssulzadə nə deyirdi? Deyirdi ki, Azərbaycan milli varlığının ayrılmaz bir dəyəridir. Milli varlıq təkcə musiqidən ibarət deyil ki, milli varlıq fikirdir, düşüncədir, bütün bir sistemdir. Ki Üzeyir Bey bu sistemin nəhəng şəxsiyyətidir. Firəngiz xanım, Şuşa Azərbaycan mədəniyyətinin paytaxtı oldu. Biz qayıdırıq Şuşaya, bir mədəniyyət paytaxtımıza qayıdırıq. Nə ilə gedirik Şuşaya? Bilirsiniz, Şuşada təbii ki, biz o ev muzeyləri bərpa etməliyik. Bizim dahi bəstəkarlarımızın, musiqiçilərin, şairlərin, Molla Pənah Vaqifin o məhbərəsini. Mən açılışda olmuşam 1982-ci ildə. 82-də orada olmuşsunuz. Ulu Öndər, bəli, mən şəkildə də görə bilərsiniz arxada. Elmira xanım Abbasova ilə biz oradaydıq. Bu gözəl hadisələrin hamısının üstündən sanki bir belə bilirsiniz xətt çəkildi və biz o ürək ağrısı ilə o töküntü, o yəni dağıntıları görəndə təsəvvür edə bilməzdik ki, doğrudan da bir vaxt olacaq, biz ora gələcək, qayıdacaq və bunlar böyük planlar quracaq və o bərpa işləri başlanılacaq. Biz bunu çox istəyirik, gözləyirik. O Cıdır düzündə Niyazinin Koroğlunun uvertürasını ifa etməyi heç kimin hafizəsindən heç vaxt silinməyəcək. Yəni doğrudan da bunlar möhtəşəm belə tarixi hadisələr idi ki, biz onları yaşamışdıq. Biz bunları qaytarmaq istəyirik təbii ki. Amma yeni bir anlamda, tamamilə yeni bir tarixi dönəmdə. Bu hadisələr artıq aktual olmalıdır, müasir olmalıdır və müasir nədir? O Xarı Bülbül Festivalının yeni formada. Bilirsiniz, burada çox amillər var ki, onlar hamısı bir araya gəlməlidir. O minalar təmizlənməlidir, təhlükəsizlik olmalıdır ki, insanlar ora ürəklə getsinlər. Doğrudur, gözəl bir müftədaya gəldik. Şuşa minalardan təmizlənir. Bomba səslərindən təmizlənir, ora Üzeyir bəyin musiqi notları ilə bəzənəcək. Biz ora bombaların səsi ilə yox, Üzeyir bəylə qayıtmalıyıq və qayıdırıq da. Bütün cavablar yanlışdır, həqiqi olan suallardır. Kimdir Üzeyir Hacıbəyov? Bu sualı düşünün. Özünüzə yaxşı baxın, elə bizə də.